Müğənninin Manafağayev və həyat yoldaşı koronavirusa yoluxub. Bir qaz lokal orqanistindən xəbər verir ki, müğənninin və həyat yoldaşı Fərqanə Ağayevada COVID-19 aşkarlanıb. Onların hər ikisi yeni klinikaya yerləşdirilib. Manafağayev açıqlamasında faktı təsdiqləyib. Təcili tibbi yardım stansiyası əməkdaşları bizi yeni klinikaya yerləşdirə bilər. Hazırda mənim və həyat yoldaşımın vəziyyəti normaldır. Bir neçə gün sonra evə buraxılacağıq.